Fransa Senatının bəzi üzvləri torpaqlarını işğaldan azad etmiş Azərbaycanı öz hüquqlarını müdafiə etdiyi üçün səbəbsiz günahlandırırlar. Bu sözləri Publikaza müsahibəsində Fransanın sabiq deputatı Odan şəhərinin meri Jean-Marie Tesal bildirib. O vurğulayıb ki, Fransada fəaliyyət göstərən güclü erməni diasporu kütləvi informasiya vasitələrinə, ölkə qanunvericiliyinə böyük təsir göstərir. Stat. Bəli, bu müraciətində Fransa xalqının Qarabağ müharibəsinə obyektiv yanaşması üçün bir çox məqamı vurğulamışam. Erdoğan və Putinin iştirakı ilə imzalanmış sülh bəyannaməsi Azərbaycanın qələbəsi ilə yekunlaşdı. Ölkəniz 30 il erməni işğalında olan ərazilərini Qarabağı nəhayət azad etdi. Bu bəyannaməyə görə Minsk qrupunun həmsədr ölkələri ABŞ və Fransanın məhəl qoymadığı BMT qətnamələrinin şərtlərini yerinə yetirdi. Yəni Qarabağın işğalından sonra burada məskunlaşmış ermənilər evakuasiya olundu. Bəlkə də Fransanın bu etinasızlığı Azərbaycanın qələbəsi fonunda da dəyişməyəcəkdi. Bildiyiniz kimi, ölkəmizdə güclü erməni diasporu fəaliyyət göstərir. Kütləvi informasiya vasitələrinə, ölkə qanunvericiliyinə böyük təsir göstərirlər. Odur ki, Fransanın beynəlxalq siyasətini öz xeyirlərinə yönəldirlər.